2010-cu ildən başlayan hicab qadağası Azərbaycan müsəlmanlarına vurulan ən böyük zərbələrdən biridir. Düzdür, bundan qabaq da universitetlərdə ara sıra belə problemlər qabardılır. Daha sonra isə müəyyən addımlar atıldıqda hicablı tələbələr təhsil ocaqlarına buraxılırdılar. Lakin Təhsil Nazirliyinin keçmiş rəhbəri Misir Mərdanovun yekdil olaraq hicab qadağandır deməsi müsəlmanlar arasında böyük narahatlıqla qarşılandı. Bir çox addımlar atıldı, müəyyən idarələrə müraciət edildi. Lakin heç bir faydası olmadı. İlahiyyatçılar qadağaların aradan götürülməsi üçün sərt çıxışlar etdi və elə bu səbəbdən də həbsə məhkum edildilər. 3 etiraz aksiyası gerçəkləşdi. Həbslər oldu. Bundan sonra müəyyən həddə qadağanın təsir sahəsi azaldıldı. Nazirlik hicab qadağası ləkəsini öz üzərindən götürmək üçün problemi təhsil mərkəzlərinin rəhbərlərinin üzərinə atdı. Qərar verildi ki, hicab məsələsi təhsil mərkəzlərinin rəhbərlərinin şəxsi istəklərinə həvalə edilsin. Bəli, şəxsi istəklərinə. Direktorların ürəyi istəsə şagirdləri məktəbə buraxacaq, istəməsə yox. Bundan başqa həm Azərbaycan prezidenti İlham Əliyevin, həm də dini qurumlarla işlər üzrə dövlət komitəsinin keçmiş sədri Elşad İskəndərovun açıq şəkildə Azərbaycanda hicaba hər hansı qadağanın olmadığını bildirməsi və həm də yeni təhsil naziri Mikayıl Cabbarovun hicablı şagirdi nazirlikdə qəbul etməsi, abituriyent imtahanlarında ən çox bal yığanlardan olan hicablı tələbəni qəbul etməsi belə bir qadağanın rəhbərlik tərəfindən icra edilmədiyi imici yaradır. Dəfələrlə hicab qadağası ilə bağlı nazirliklə əlaqə saxladı və rəsmilərin cavabını saytımızda dərc etdik. Qadağa qoyulmayıb, heç bir qadağa qoyulmayıb. Ötən gün yeni xəbər yayıldı. Azərbaycan Korporasiya Universitetində namaz qılan tələbələrin üzləri qırxılmalıdır. Əsgərlikdəki kimi, rektor-direktor səviyyəsində bu qədərmi öz başınalıqdır ki, hər kəs öz istəyinə görə qərar verə bilir. Rektor-direktor təbəqəsinə nəzarət edən qurum yoxdurmu? Bu öz başınalığa göz yuman kimlərdir? Kimlər Azərbaycanda hicablıların təhsildən uzaq saxlanılmasını istəyir? Kimlər dindarların hissləri ilə oynayaraq aranı bulandırmağa çalışır? Qadağa yoxdursa bu öz başınalıq direktor-rektor səviyyəsindəmi məhdudlaşır? Yəni hicab belə cılız məsələdir ki, rüşvətlə, cinayətlə, savadsızlıqla, şagird zorlamaqla işdən çıxarılan bəzi direktor-rektorların öhdəsinə qoyulur. Hökumət öz 2-3 dərəcəli məmurlarının əlində acizdir. Hansı rektorlar, prorektorlar dövlətin konstitusiyasının tələbini pozaraq öz başınalıq edirlər. Yeni tədris ilinin başlanması ilə hicab qadağası yenə gündəmə gəldi. Müxtəlif təhsil məktəblərində reyd aparmışıq. Hələ də bir çox məktəblərdə hicab qadağası qüvvəsində qalmaqdadır. Sumqayıt Dövlət Universitetinin rəsmisinin hicabla düşmənçiliyinə rəsmi şəkildə cavab verməməsi, Korporasiya Universitetində dindar tələbələrin üzünün qırxılması, inancıların hissləri ilə oynamaq və qırmızı xətti pozmaqla vətəndaşları meydana çəkmək istəyən qüvvələr var. Hökumət bu qüvvələrin əlində acizdirmi? Yoxsa bir tərəfdən hicab qadağan edib, məscidi söküb dindarların boynuna etiraz etmək kimi bir vəzifə gətirir və daha sonra dindarları həbsə məhkum edərək həyatlarını çürütmək istəyirlər? İstəyirlər ki, dəyərli ruhani Mövsüm Səmədovu cəzasını daha da ağırlaşdıraraq şəhid Vaqif Abdullayev kimi şəhid etsinlər? Hər halda, həm müsəlmanlar, həm də müsəlmanların başına bu müsibətləri gətirən zalimlar imtihan olunurlar. Tarix göstərəcək ki, bu imtihandan kimlər üzü ağ çıxacaq, kimlər üzü qara. Üzünün qara olmaması üçün səmasının qara olmasını seçənlər adlarını tarixə yazacaqlar. Qırmızı hərflərlə olsa belə.